Araz və rahat marketlər cərimələndi. Nazirlər Kabineti yanında operativ qərargahın tapşırığı və tövsiyələrinə əsasən koronavirus infeksiyasına yoluxma hallarının qarşısının alınması məqsədi ilə həyata keçirilən tədbirlər Respublikanın digər rayonlarında olduğu kimi Binəqədi rayonunda da davam edir. Binəqədi rayon icra hakimiyyəti və rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı tətbiq edilən qaydaları pozduqlarına görə Binəqədi rayon Azadlıq Prospekti 10 ünvanında yerləşən Araz Marketin rəhbərliyi barəsində İnzibati Xətalar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən protokol tərtib olunaraq 500 manat Biləcəri qəsəbəsi Məmmədov ünvanında yerləşən Rahat Marketin rəhbərliyi isə İnzibati Xətalar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən protokol tərtib olunaraq 300 manat cərimə olunublar. Eyni zamanda Biləcəri qəsəbəsi İsmailov küçəsi döngə 1 ünvanında yerləşən Bulaq restoranının qeyri-qanuni fəaliyyət göstərərək karantin qaydalarını pozması aşkar edilib. Obyekt sahibi 211.1-ci maddəyə əsasən 3000 manat cərimə edilib. Market rəhbərliyi və obyekt sahibinə bir daha belə halların baş verilməməsi üçün xəbərdarlıq edilib.